Atmosferdən yer səthinə yağış, qar, dolu kimi təbiət hadisələrinin yağması insanlar tərəfindən normal qarşılanır. Lakin bu təbiət hadisələri bəzən öz formasını dəyişərək, normal olmayan cisimlərin yer səthinə enməsi ilə nəticələnir. Bugünkü videomuzda planetimizdə yağan ən qəribə yağışlar haqqında olacaq. Hindistanın Kerala bölgəsində 2001-ci il iyul ayının 25-də həyat öz axarında davam edirdi. İnsanlar küçədə işlərinin arxasınca gedirdilər. Ancaq anidən yağış yağmağa başladı və insanlar qışqıraraq qorxu içində qaçmağa başladılar. Çünki bu yağış həmişə dünyada gördüyümüz yağış değildi. Bu yağışın rəngi bir qan kimi qırmızı rəngdə idi. Bu hadisə qorxulu filmlərdən alınma bir səhnəyə oxşayırdı. Təsəvvür edin, pəncərədən yağışı seyr edib zövq alırsınız. Ancaq birdən yağışın və atmosferin rəngi qırmızı rəngə bürünür. Yerli əhali bunu qiyamətlə əlaqələndirirdilər. Ancaq elm adamları isə deyirlər ki, qırmızı rəngdə yağışın yağmasının iki səbəbi ola bilər. Birincisi, Keralaya düşən bir asteroid partlayıb və yağışın rənginə təsir edib. İkincisi, bu nəzəriyyədə isə alimlər deyirlər ki, külək yosunların üzərindəki qırmızı tozcuqlarını atmosferə qaldırmışdır. Bunun nəticəsində isə atmosferdən düşən yağış damcıları rəngini dəyişərək qırmızı rəngə bürünmüşdür. Bu hadisənin dəqiq elmi izahı tapılmasa da, yerli əhali maraqlı və qorxulu hadisənin şahidi oldu. Hər kəs pulun yağmasını arzulayır. Ancaq bu həqiqətən baş verib. Belə ki, 1940-cı il iyunun 17-sində Rusiyanın Nijegorod vilayətində 16-17-ci əsrə aid təxminən 1000 ədəd gümüş və qızıl sikkə göydən yerə səpələnməyə başlayıb. Bu hadisənin səbəbi isə leysan yağışı içərisində sikkələr olan xəzinəni yuyub. Baş verən qasırğa sikkələri havaya qaldırıb və ətrafa səpələyib. Bu sikkələrin günümüzdəki dəyəri bilinməsə də, amma bu hadisənin həmin dövrün insanlarının sevincinə səbəb olduğu aydın şəkildə bilinir. Pul yağışından söz düşmüşkən, bir məlumatda nəzərinizə çatdırım ki, dünyamızda olmasa da, qalaktikamızdakı Yupiter və Saturn planetlərin səthinə almaz yağır. Yağan almaz hissəciklərinin 2 cm olduğu deyilir. Ancaq bu iki planetdə zəhərli qazlardan ibarət olduğuna görə almaz hissəcikləri planetin səthinə çatan kimi əriyir və bir müddət sonra yenidən buxarlanır. Bu təbiət hadisəsi 3 mart 1876-cı ildə Amerikanın Kentucky əyalətində yaşanıb. Buludsuz bir gündə göy üzündən şəhərə 5 cm ölçülərdə ət parçaları tökülüb. Daha sonra ətlərin heyvan cəsədlərinə aid olan ağciyər parçaları olduğu məlum olub. Səbəbi isə quzğunlardır. Bu bölgədə yaşayan quzğunlar uçarkən yüklərini yüngülləşdirmək üçün yedikləri leşlərin bir hissəsini qusurlar və beləliklə bu ət yağışına səbəb olur. Bu yağış dünyada yağan ən qorxulu yağış olmalıdır. Düşünün, yola gedərkən bir anda göy üzündən hörümçək yağmağa başlayır. Özüdəki tarantula böyüklüyündə. Bu hadisə Braziliyanın cənubunda yerləşən Parana bölgəsində baş verib. Sakinlər ağaclardan, elektrik dirəklərindən asılı olan hörümçəkləri görüb təşvişə düşüblər. Öz torlarından sallanaraq havada hərəkət edən hörümçəklər qorxulu filmlərdəki səhnələri xatırladıb. Açıqlamaya görə, hörümçəklər fırtınaya düşərək buraya gəliblər. Bu nadir rast gəlinən bir hadisə olsa da, orada yaşayan insanların bu hadisəni heç vaxt unutmayacaqlarını əminliklə deyə bilərəm. Bir anlıq fikirləşin. Günəşli və gözəl bir gündə təzə paltarınızı geyinib küçəyə çıxırsınız. Ancaq anidən göy üzündən qara yağış yağmağa başlayır. Bu heç də xoş deyil, elə deyilmi? Ancaq Estoniyanın bəzi şəhərlərində belə bir hadisə həqiqətən baş verib. Günəşli və gözəl bir gündə anidən qara rəngdə yağış yağmağa başlayıb. Mütəxəssislər qeyd edib ki, göydən qara rəngli su damcılarının düşməsinin bir çox səbəbləri ola bilər. Qara yağışın yağmasının əsas səbəbləri havanın çirklənməsi, nüvə radiasiyası və vulkan püskürməsi ola bilər. Diğer videolarımızın birində uçan balıqlarla tanış olmuşduq. Bəs göydən yağan balıqlar desəm inanarsınız? Əlbəttə yox.
Ancaq qulağa nə qədər qəribə gəlsə də, bu maraqlı təbiət hadisəsi dünyada hardasa hər il bir dəfə yaşanır. Elə sonuncu dəfə 2020-ci ildə Hindistanın şərqində yaşanıb. Bu hadisənin səbəbi isə dənizin üzərində yaranan burulğan suyun səthindəki balıqları buludların içinə çəkir. Sonrası da məlum. Nəticədə belə maraqlı mənzərə ortaya çıxır. Düşünürəm ki, buna ən çox sevinən küçə pişikləridir. Bir çox din adamlarına görə göydən qurbağalarının yağması axır zamanın əlamətlərindən biri sayılır. Ancaq elm adamlarına görə bunun başqa bir açıqlaması var. Su xortumları. Bu xortumlar suyun səthində olan hər şeyi bir toz soran süpürgə kimi içinə çəkir. Fırtına dayandıqdan sonra isə buludların içindəki hər şey yer üzünə düşür. Şəhərlərə yağan qurbağa yağışı da bu şəkildə baş verib. Güclü qasırğa göldəki qurbağaları özünə çəkib, nəticədə yağışla birgə qurbağalar da yağıb. Bu nadir, lakin elmə məlum olan bir hadisədir. 2009-cu ildə Yaponiyada, 2010-cu ildə isə Xorvatiyada oxşar hadisənin baş verdiyi bildirilir. Düşünürəm ki, bu yağışı gördükdən sonra qurbağa və hörümçək yağışına şükr etmək olar. Niyəmi? Çünki Floridanın qərbində göydən golf topu yağıb. Kiçik həcmdə dolu yağdıqda dəydiyi ziyanı nəzərə alaraq, ağırlığı 40 qram olan golf topunun yağışı zamanı dəymiş ziyanı özünüz təsəvvür edin. Bölgədə bir çox golf meydançaları var. Elə buranı vuran burulğan buradakı bütün golf toplarını sovurub və sonrasında da top yağışı başlayıb. 2011-ci ildə İngiltərənin Coventry şəhər sakinləri alma yağışından şikayətləniblər. Göydən yüzlərlə meyvə tökülüb. Bu o qədər gözlənilməz və anlaşılmaz olub ki, hər kəs mat qalıb. Xoşbəxtlikdən bu qeyri-adi yağışda heç kim xəsarət almayıb. Lakin avtomobillərə ciddi ziyan dəyib. Meteoroloqlar hadisənin qasırğa küləyinin ətrafda olan alma bağında meyvələri sovuraraq havaya qaldırması nəticəsində baş verdiyini bildiriblər. Bu qəribə yağış 2-3 dəqiqə davam edib. Ən qəribə yağışlardan biri də 1903-cü ildə ABŞ-ın Santiago ştatında yağıb. Bu yağışı videomuzun ən qorxulu yağışı da adlandırmaq olar. Belə ki, ştata yaxın olan meşəlik ərazidə tornado fırtınası baş verib. Bu təbii fəlakətdən bir gün sonra isə ştatın bəzi yaşayış yerlərinə göy üzündən 40-50 sm ölçülərdə ilanlar yağmağa başlayıb. Bu ilanların əksəriyyəti sağ olduğuna görə insanlar təlaş içində evlərə qaçıblar. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək.